Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xoş gördük sizləri. Super bir saatımız gəlib. Videomuzu axıra kimi dinləyin dəyərli izləyicilər. Ayın sehrini, kosmosun sirrini qolunuzda daşıyan bir ekskluziv bir Nubeo saatımız gəldi dəyərli izləyicilər. Buna baxın. Bunun hələ korobkasını sizə göstərirəm. Çox ideal limited edition super bir saatımız gəldi. Mən indi onun saatın gözəlliyini sizə göstərmək istəyirəm dəyərli izləyicilər. Buna baxın. Demək, ay və kosmosun və Amerikanlar Amerikadan alınmış və burada ayla kosmosun əks olunmuş bir saatıdır. Baxın bu saata dəyərli izləyicilər. Çox bahalı bir qiymətə alınıb, çox sərfəli bir qiymətə satılır. Apollo 16, demək ay və kosmosun şərəfinə buraxılmış 100 ədəd buraxılmış 60-cı məndədir. Brend saat ustasındadır dəyərli izləyicilər. Bunun gözəlliyinə baxın. Apollo 16 Nubeo və onun əksi də buradadır dəyərli izləyicilər. Saatın siz ekskluziv bir saatına baxın dəyərli. Bunu qoyduq bura. Bura elə bir aydır. Aydır, kosmosa qalxıblar. Bax saat da onun içərisindədir. Saatın gözəlliyinə baxın dəyərli izləyicilər. Super bir saatımız və saatın özündə də ay və kosmosun görünüşü göstərilir. Bunun siferblatın içərisi elə bir ayın yeridir. Amerikanın bax görürsüz bayrağıdır. Safir bu şüşədir, paslanmaz detaldır və avtomatik bir mexanizması, orijinal bir Nubeo, orijinal bir saatımız gəldi. Buyurun dəyərli izləyicilər. Maya dəyərindən qat-qat aşağı qiyməti olan brend bir saatımız. Baxın, bax, Nubeo pasportu ilə bax ayı təsvir ediblər burada. Bax belə bir gözəl saatımız. İndi hansı gözəl bir insana qismət olacaq? Buyursunlar 050 333 71 56-ya zəng eləsinlər.